Kamran Məmmədov hələ də Xəyalı Ələsgərova ilə Elşən Ağayev arasında olan münasibətlərdən danışır. Xəyalı Ələsgərova isə axır ki sözünü açıq deyir. Onun fermadan kənar sevdiyi var imiş. Düzdür, sənə bəlkə də o sənin fikrini başa düşdün, sən onu məndən yaxşı bilərsən, ondan sənin münasibəti. Dostu, mən gördüyümə görə deyirdim də. Sonra da axırıncı söhbət oldu ki, sənlə axşam yadına gəlir, burada kurulikada söhbət elə deyə. Kurulikada söhbət elə. Qayıtdın, dedim ki, şey, mənim ürəyimdə başqa biri var. Mən onu başa salmaq istəyirdim ki, Fırat, bir şey o da, sən əl çək də qızdan. Burada bilmədim, buradan idi, yoxsa qıraqdan idi. Burada gördüm, bir-iki dəfə uşaqlarla, aşırla biraz yaxınlıq oldu. Ona görə göstərdim Elşənə ki, burada Füsyoda, bax, gördün, əl çəkdə qızlar. Fikrim bu idi, başa düşdüm. Ən azından dostu qala bilərdi. Onunla dostluğumuz olacaqdı, amma bəzi səbəblərə görə olmadı. Sənə deyirsən ki, aşırı göstərdim ki, aşırdan yaxındır. Onda mən hamıdan yaxınam, məsəl üçün, gəlim sənin böyründə oturum, gəlim Musa'nın böyründə oturum. O demək deyil ki, mən burada kimsə də istəyirəm. Düzdür, istəyirəm. Amma ufaq da bu fermada deyil. Bunu sən başdan düşəydin, bu fermada deyil. Heç söhbət burada gəlib tıxmazdı. Kimsə də sevəcəyimi, yəni, heç inanmıram da. Sən çünki deyirsən ki, qıraqda mən istədiyim var da, buradan qıraqda. Burun qabaqcadan desəydin, söhbət bura qədər gəlir çıxmazdı. Mən burada indi kimlənsə də onu səhq quram, kimsə də üzünə görürəm. O demək deyil ki, ondan ya xoşum gəlir, ya bunu istəyirəm, ya bununla nə bilim nəsə də umuram. Elə bir şey yoxdur. Ola bilər. Əsas o idi, başa düşdün. Mənə pis oldu Elşən gedməyinə, baxma, nə qədər olmasa. Çox qəribə deyil, qəribə şey var. Bu qədər əziyyət, çünki o sakit uşaq idi, özünə görmüşdüm də. Sən orada pis olanda qayıt edir ki, mən ondan üzr istəyirəm. Mən sənə bu dünən də dedim bu haqda. Qayıt edir ki, mən ondan üzr istəyirəm. Mən bir dənə deyir, ağzına bir dənə kəlməyə görə mən özümdən çıxdım. Özünü də yaxşı bilsən, nə kəlməsən? Əslində o başlanmışdı. Yəni, artıq hərəkətlər, sözlər dedi. Oldu, axırda durduz ki, bir quza alaşı gedərsiniz. Elə heç sən ondan sonra başladı heç də. İstəməzdim, yəni başa işləyəm. Düzdür, mənə də bir dənə səhvim. Pis olmadın sən, yəni, belun gələ getməyindən. Mən inanam ki, sən də pis oldun ki, bu qədər uşağın burada əziyyəti var idi, bir dənə səhvinə görə. Nəsə, tək ki, bu səhvi qırağda eləməsin. Bu da bəlkə də onun üçün bir dərs olar, bəlkə də onun üçün belə yaxşıdır. Çıxanda inşallah görüşəcəm onunla, onsuz da yaxın qalırıq bir-birimizə. Çıxanda münasibət saxlayacaq. Amma dünəmə o dediklərinə görə həqiqətən getməyə dəyərdir.